Baxmayaraq ki, hal-hazırda sıxıntıdasan, baxmayaraq ki, istədiklərin hamısı əlində deyil, istədiyin hər şeyə malik deyilsən, amma arxayın ol, bu oyun sənin xeyrinə bitəcək. Sən sonda qazanacaqsan, qazanan sən olacaqsan. İnsan bir şey anlasın ki, ilahi sən mənimləsən və salam. Bu kifayətdir ki, insan aram olsun, sakit olsun, əmin-amanlıqda olsun. O sizinlədir, harada olursunuzsa olun. Hara gedirsinizsə gedin, o sizinlədir. İşlər onun əlindədir. Dünya başlı başına bıraxılmayıb. Hər şey onun nəzarətindədir, onun ixtiyarındadır. O sizə nəzarət edir. Əgər Allah istəsə səni bu dünyadan aparsın, kim qarşısına ala biləcək? Əgər Allah istəsə sən bu dünyada qalasan, kim səni bu dünyadan apara biləcək? Nədən nigaransan? Bir halda ki bilirsən işlər Allahın əlindədir, Allahın ixtiyarındadır. Əgər Allah sənə bir mənfəət yetirmək istəsə, kim qarşısına ala bilər? Allah sənə bir xeyir yetirmək istəsə, kim qarşısına ala bilər?